gastroenterolog endoskopist Günay Əhədova gələcək. Buyursun Günay xanım. Salam, hoş gördük. Sağ olun, çok sağ olun. Buyurun, zəhmət olun, Günay xanım. Əyləşin. Hoş gördük. Çok sağ olun. Əslində proqramımızın ilkin dəqiqələrində biz bir xüsusi anons hazırlamışdıq, yəqin ki, izləmişdiniz. Və sizin də dilinizdən eşitdik ki, yaxın yarım saat ərzində biz nələri müzakirə edəcəyik. Bir daha hamınızı salamlayıram, hoş gördük. Deməli, bugünkü mövzumuz daha çox qlobal məsələ olan qəbizliyə toxunacağıq və yoğun bağırsağın normada funksiyalarından nə işə yarayır və qəbizlik. Lap yaxşı, yəni olduqca aktual bir mövzuya toxunacaq. Amma sırf mövzuya keçməzdən əvvəl eynicə bir paketi qeyd etmişdim ki, gastroenteroloji check-up müayinəsində çox böyük bir endirim var. Bura nələr aiddir? Bir açıqlayasınız. Deməli, bura gastroenterologun konsultasiyası, gastroskopiya, qanın immunma analizi, qaraciyərin bir çox analizləri, mədəaltı vəzin analizi, nəcisin immunma analizi, parazitə görə yoxlanılması buraya aiddir. Təşəkkür edirəm və bir daha nəzərinizə çatdırım ki, bütün bu paket, yəni bu qədər analizlər əvvəl 199 manat idisə, bugün 76 manata qədər enib. Təşəkkürümü bildirmək istəyirəm Grand Hospital-a və biz başlayaq artıq. Ümumiyyətlə, yoğun bağırsağın orqanizmimizdə funksiyası nədən ibarətdir? Bir olaraq da bir məlumatlanar. Deməli, yoğun bağırsaq ümumilikdə bağırsağımızın 1.5 və 2 metr olan hissəsini təşkil edir. Yəni, nazik bağırsağın ardını təşkil edir. Yoğun bağırsaq əsasən orqanizmdə funksiyası su və elektrolitlərin sovrulmasında iştirak edir. Yəni, nazik bağırsaqdan fərqi olaraq burada heç bir fermentlər ifraz olunmur. Sadəcə olaraq suyun sovrulmasında 500-1500 ml qədər suyun sovrulmasında iştirak edir və nəcis defekasiyanın formalaşmasında, tibbi dildə defekasiyanın formalaşmasını yaradır. Yəni, yeganə demək olar ki, orqanımızdan biridir ki, hər gün yeni bir milyonlarca hüceyrə yaranır orada. Özünü yeniləyir. Ancaq yoğun bağırsaqda hər hansı bir patoloji bir nəsə dəyişiklik yaranarsa, bu yeniləmə baş verməz. Yeniləmə baş vermədiyi zaman artıq qıdalanması, onun qan dövranının pozulması... Həmin bütün sistemdə bir pozğunluq yaranacaq. Yaranacaq və bu da nazik bağırsağı da təsir edəcək. Təbii ki, yəni bunlar bir-birinə zəncir var idilər. Bunun nəticəsində də ki, artıq digər xəstəliklər formalaşmağa başlayacaq. Yoğun bağırsaq əsasən, dedim, defekasiya aktını reallaşdırır. Bunun üçün də xüsusi reflekslər var. Gastrokolik və duodenokolik. Gastrokolik mədə, gastromədə kolik yoğun bağırsaq deməkdir. Duodena 12 barmaq bağırsaq, kolik də yoğun bağırsaq. Yəni, bu reflekslər sayəsində, yəni biz qıdanı aldıq, artıq mədə və nazik bağırsaq sayəsində siqnal gedir aşağı ki, bizdən qıda gəldi, ötürürük aşağı. Və burada da yoğun bağırsaq hazır şəkildə gözləyir. Və bunun da əsas funksiyası mikser rolunu oynamaq. Yəni, buradan lazım olan qıdanı özünə alır, suyu alır. Yəni, əsas təkcə sudan söhbət gedmir. Burada həm minerallar var, lazım olan əhəmiyyətli bir... Yəni, 90% suyu daha çox, suyun əmilməsində. Yəni, bu lazım olan suyu özünə sovurur. Daha sonra bu ötürücü rolunu oynadıqdan sonra aşağıya doğru, düz bağırsağa, rektal hissəyə göndərir. Buraya qədər olan hissəsi yoğun bağırsağın qeyri-iradidir. Amma artıq düz bağırsağa qədər olan hissəsi düz bağırsağa çatdıqdan sonra defekasiya aktı hazır olduğu zaman artıq bu iradidir. Yəni, xəstənin insanın özündən asılıdır ki, artıq burada iradə olaraq reflekslə defekasiya aktı formalaşır. Anladığım qədər, əgər yoğun bağırsaqda bir problem baş verirsə, digər bağırsaqlarımıza da bunun təsiri olur. Təbii ki, nəinki bağırsaqlarımız... Qəbizliyin də yaranma səbəbi bundan ola bilərmi? Bəli, bəli. Nəinki bağırsaqımız, qara ciyər, böyrəklərimiz, mədəaltı vəzimiz, başımız, dərimiz, gözümüz, hamımızdır. Çünki yoğun bağırsaq lazım olmayan tullantılar atır. Və tullantılar ata bilmədiyi zaman toksinə gedir. Toksinlər qana keçir. Qana keçdiyi zaman beynə keçir, beynə gedir, beynə getdiyim zaman baş ağrıları, yuxsuzluq, yaddaş pozğunluğu, mədəaltı vəzi, qara ciyər fermenti ifraz edə bilmir. Və nəticədə hər bir orqanımızda zəhərlənmə baş verir. Və ona görə də qəbizlik çox vacib bir mövzudur. Yəni, bundan qurtulmaq lazımdır. Yəni, boş veriləsi bir şey deyil. Qəbizlik, ümumiyyətlə, çox böyük, ciddi xəstəlikdir. Ümumiyyətlə, buna xəstəlik demək olarmı? Sindrom demək. Sindrom demək. Doğrudur, sindromdur. Biz dəfələrlə bu haqda danışmışıq, amma hər bir həkimin özünə məxsus bir metodu var və sizin də bilgilərinizi bizimlə bölüşmənizə çox ehtiyacımız var. Qəbizliyi necə aradan qaldıra bilərik və hansı hallarda
O sindrom artıq qəbizlik adlana bilər. Qəbizlik ümumiyyətlə həftədə 3 dəfədən az olmaqla nəcis ifrazı və ya da defekasiya aktının olmasıdır. Bu defekasiyanın çox sərt bir şəkildə olması. Ola bilər ki, bəzi insan var ki, hər gün defekasiya aktı olur, amma çox az formalarda. Yəni az, sərt və biz bəzən ona deyirik qələm nazikliyi formasında nəcisin olması. Bu da artıq xronik qəbizlik adlanır. Və bəzi nevroloji dərmanların və bir çox anesteziyadan sonra anesteziya almış, əməliyyat keçirmiş insanlarda qəbizlik formalaşa bilər. Bu müvəqqətidir. Ancaq nə üçün, yəni onun nə əlaqəsi var? Nə ilə əlaqədardır? Nevroloji dərmanlar mədə, nazik bağırsaq, yoğun bağırsağın peristaltikasını zəiflədirlər. Yəni ötürücü xüsusiyyətini tənbəlləşdirirlər bağırsağımızı. Yəni bir çox görmüsünüz ki, bəzi insanlar aldığı zaman qəbizliyi artıq avtomatik deyirlər ki, qəbizlik başlayır. Anesteziya əməliyyatdan sonraki, təbii ki, burada anesteziya edici dərmanlar və bədəndən kaili çıxdığına görə, kaili miqdar artdığına görə və qəbizlik artıq burada formalaşacaq. Və ona görə də bu kimi hallar baş verdiyi zaman həkim nəzarətində olmalıdır ki, bunlar xronik qəbizliyə keçməsin. Bu, yəni həftədə 3 dəfədən çox az olaraq defekasiya aktının olması, sərt şəkildə olması, ağrının olması, qaz köp artıq bunlar xronik qəbizlik adlanır. Qəbizlik olaraq da 3 mexanizmdə gedir. Mərkəzi sinir sistemi ilə əlaqədar, yəni bir çox nevroloji dərmanların alınması və ağrı kəsicilər və nevroloji problemlərin olması. İkinci qrupda isə orqanın rektal hissəsində, yəni düz bağırsaqda olan daha çox patoloji, məsələn, babasillərin, anal çatların olduğu zaman xəstə özü defekasiya aktından çəkinir. Çünki ağrı olur. İstənilən halda ağrılıq. Bəli, ağrı olduğu zaman bundan çəkinir. Üçüncü isə mexaniki qəbizlik daha çox yəni normal həyat tərzim olmadığı zaman. Bol su içməmək, lifli qidalar yeməmək, bizim demək olar ki, yaralı nöqtəmiz. Bunları yeməmək və nəticədə qəbizliyə gətirib çıxara bilir. Mexanizmasına görə 3 bu mexanizma bölünür. Əslində qəbizliyin bir çox səbəbləri ola bilər. Başqa yanaşı bir səbəbləri nə ola bilər? Bu, biz bilirik ki, bir çox xəstəliklər artıq ötürücü xarakter daşıyır, məsəl üçün, irsi olaraq keçirir. Qəbizi irsi olaraq göstərmək. Bəli, ola bilər. Məsələn, necə yəni? Həyat tərzimizə görə. Məsələn, biz ailədə olaraq, yəni bu qidalanma ilə getmişiksə, təbii ki, ötürücüdür. Yəni, öyrənmişik ki, biz bu qidalanma ilə gedəcəyik. Artıq burada, bəli, biz deyirik, genetikdir. Niyə? Çünki bizim demək olar ki, qidalanmamızda su yoxdur. Su olmadığı zaman nəcis olmaz. Bu mümkün defekasiya aktı formalaşmaz qətiyyən. Bunu izah edim. Yoğun bağırsaq dedi ki, su və lifli qidalar çox vacibdir. Lifli qida nədir? Tərkibində selüloz, pektin və lignin olan bitkisəl bir maddədir. Bu ancaq lifli qidalar nəyin? Tərəvəzlərin, meyvə, qabıqlı şəkildə əsasən yeməliyik bunu. Meyvə və tərəvəzlərdə olur. Heyvan mənşəli, məsələn, ət məhsullarında, süddə bunlar olmur. Bunlar nazik bağırsaqdan soruldu. Çox az bir hissə yoğun bağırsağa gəlir. Ancaq lifli qidalar necə yemiş isə elə bir formada da yoğun bağırsağa gəlir. Yəni bunlar sovrulmur nazik bağırsaqdan. Və biz də suyu içdiyimiz zaman bunun ətrafına su yığılır və kütlə yaradır. O zaman ola bilər ki, bizi izləyən tamaşaçılarımızın arasında əməliyyat keçirtmiş insanlar var ki, hansısa ki, ümumiyyətlə, yoğun bağırsağı yoxdur və yaxud da ki, yoğun bağırsaqla bağlı hansısa problemlər yaşayır. Bu insanlara da mı dediyiniz məsləhətlər aiddir, yoxsa onlar artıq başqa cür yanaşmalıdırlar xəstəliklər? Yox, təbii ki, bunlarla anamnez toplamaq lazımdır, baxmaq lazımdır. Amma əgər bu yoxdursa, bu orqan yoxdursa, təbii ki, bunlarda problem yaranacaq. Yəni, normal insanlardakı kimi yoğun bağırsaq yoxdursa işləməz bu. Yəni, əslində bunu bilirsiniz nə üçün söylədim ki, bilsinlər, bu proqramı çox insanlar izləyir və hətta özlərinə qeyd edirlər. Bəli, bəli. Ola bilər ki, biz indi söhbət qəbizlik yaşayan insanlardan danışırıq, amma ishal olan insanlar düşünmüyün ki, hə, boluca mayeyi qəbul edəcəm və lifli qidaları qəbul edəcəm və haradasa müəyyən problemlərdən uzaq olacam. Sizə bu aidiyyatı yoxdur. Amma bir də bunu qeyd edim ki, ishal olan insanlar boluca su almalıdırlar. Yəni mayesini almalıdırlar. Bəli, çünki maye etkisi var. Boluca mayesini. Əgər ishal və yaxud da qəbizliyimiz varsa, təbii ki, 100% həkimə müraciət etməli. Çünki orada nəsə bir problem var. Boşu-boşuna ishal və yaxud da qəbizlik olmaz. Yəni, normada bağırsağın qəbizliyə səbəblərini sual veririz. Qəbizliyə əsas səbəblər normal həyat tərzimizin olmaması. Pasiv həyat, hərəkətsizlik, su almamaq, lifli qidaların almaması. Gün ərzində bizim orqanizm 20-30 qrama qədər lif qəbul etməlidir. Bir normal bir almada 2-3 qrama qədər lif var. Yəni, düşünün ki, biz nə qədər lif, yəni bunu görəsən hamımız qəbul edirikmi ki? Yox. O da doğrudur. Yəni, normada bizim bədənimiz 20-30 qrama qədər lif qəbul etməlidir.
Daha sonra hamilələrdə, nə zaman qəbizlik olur? Yəni normal hamiləlik hormonları ifraz olunduğu zaman bədənimizə, orqanizmimizə, mədə, nazik bağırsaq, yoğun bağırsaq, peristaltikası zəifləyir. Hamiləlik böyüdükcə də uşaq, yəni aylarına çatdıqca, uşaq böyüdükcə yoğun bağırsağı sıxır. Ona kənardan kompresiya edir və nəticədə qəbizlik buradan formalaşa bilər. Amma bu müvəqqətidir, keçib gedə bilər. Amma bəzən olur ki, qalıcı olur. Çünki üzərinə düşülmür, qalıcı ola bilər. Yəni qalıcı dedikdə azad olandan sonra mı? Bəli, xəstə üzərinə düşmür, heç bir fikir vermir və qəbizliklə də davam edə bilər. Amma mütləq yəni həkimə müraciət etsin, yəni sağalan bir xəstəlikdir də. Yəni bunu tamamilə aradan çıxarmaq olar və fəsadları da çox ola bilər. Yəni yeri gəlmişkən fəsadlarına toxunduqsa, fəsadları nə ola bilər? Fəsadları nə ola bilər? Hələ istəyirsiniz onu şəkillərdən mən sizə göstərim. Buyurun, aydın danışaq. Biz bugün qəbizlikdən danışırıq və o qədər gözəl açıqlayırsınız ki, bizə. Olduqca maraqlıdır. Deməli, bu yoğun bağırsağın polipidir. Yoğun bağırsaqda polip normal... budur mu? Bəli, bu polipdir, bu da ayaqçığıdır onun. Mən fərzi görürsünüz nə boyda tutub, nə qədər tutub və bunun sayəsində də qəbizlik formalaşacaq. Görüntü görürsünüz ki, mən fərzi tamamilə tutub. Deməli, polip yoğun bağırsağın normal su elektrolit əmilməsi pozulduğu zaman, sovrulması pozulduğu zaman artıq bu kimi proseslər yarana bilər. Məsələn, polipmi, divertikulmi. Qəbizlik olduğu zaman bu poliplər mənfəzi tamamilə tutur. Yəni, bu poliplər də qəbizlik yarada bilər və qəbizlik formalaşdığı zaman da polip yarana bilər. Hər ikisi də selikli qışanın normal funksiyasının pozulduğu zaman. İkinci növbəti şəkildə keçək. Bu artıq polipin sonrakı malignizasiyasıdır, bu xərçəngə çevirməsidir. Yəni bəzən olur ki, xəstə qəbizlikdir, heç həkimə müraciət etmir. Amma bu görüntünü əldə etdikdən sonra, yəni istənilən halda, yəni bu qəbizlik olacaq. Təbii ki, çünki yolu tamamilə bağlayır. Təbii ki, yəni xəstə heç bir bunun üstünə üzərinə düşmür. Yəni belə bir xəstəmiz olub illərdir. Bununla yaşayır. Yəni bununla yaşamaq illərdir olmaz. Polipin buna çevirməsi mümkün doğru olar. Malignizasiya deyirik biz buna, xərçəngə çevirməsi. Və artıq çox da çox gecikmiş bir vəziyyət idi. Bu görüntünün demirəm də, indi məsəl üçün bundan öncəki görüntünün görsək, poliplərin olması, ümumiyyətlə onun bir simptomları varmı? Məsəl üçün, çox təəssüf ki, bəzən olmur, çox təəssüf ki, olmur. Ancaq bağırsağın ən dar hissəsi var, sigma, esfari bağırsaq dediyimiz 2,5 cm enidir, ən dar hissəsidir. Orada olduğu zaman bəzən klinika olur, amma çox vaxt qəbizlik və yaxud da ishalın növbələşməsi olur. Yəni, çox təəssüf ki, bunların şikayətləri çox asallarda olur. Ona görə də biz hər zaman deyirik ki, qəbizliyimiz, qan gördüyümüz zaman, defekasiya aktının formasının dəyişməsi, qarının aşağı hissələrində ağrının olması mütləq %100 həkimə müraciət etməliyik. Növbəti şəklimizə keçək. Bu divertikullardır. Yəni bağırsağın də təzyiq artdığı zaman mənfəzində təzyiq artdığı zaman dartılır, seyikli qışa dartılır və belə kisəcik formalaşdırır. Bu kisəcikdir. Bu divertikulyoz xəstəliyidir. Yəni bu kisəciklərin formalaşması. Növbəti şəkildə keçək. Orada artıq nəcis daşları bunun içinə girir. Bəli, nəcis daşları keçir və o artıq divertikulit formalaşdırır. Yəni iltihab. Yəni bəzən olur ki, belə xəstələrdə qanaxmalar da çox olur. Növbəti şəkildə zəhmət olmasa keçək. Bəli, bu nəcis daşları. Aha. Nəcis daşları keçib bunun içərisində qalır. Yəqin ki, bu da ihraç olduğu zaman da divarları cızır. Yəni bu bağırsaq deşilməsinə gətirib çıxara bilər. Çünki bu seyikli qışa çox dartılıb. Artıq çox nazik, vərək qədər çox nazik bir forma alıb və nəcis də girir bunun içinə daş şəklində. Yəni qalır orada, daşlaşır. Qanaxmalar ən çox bunlardan baş verir. Nədir, bunların müalicəsi var mı? Necədir müalicəsi? Biz qəbizliyi ortadan götürür. Əsas səbəb qəbizlikdir. Yəni qəbizliyi götürsək yavaş-yavaş bu problemin azalıb olar. Qəbizliyi götürməli. Bu volvulusdur. Yəni bağırsağın bir hissəsinin digər bir hissəsinin üzərinə keçməsidir. Aha. Bu hətta baxın burada burulmuş şəklində yaranır. Bu hissələr şişkin, qan dövranı tamam pozulur və nekrozlaşmaya gətirir. Bəzi hissələri bağırsaqda boğulma. Bəli. Budurmu? Budur. Aha. Bağırsaqda boğulma budur. Bəzən bu biz müayinə etdiyimiz zaman, yəni bağırsaqları yoğun bağırsağı kolonoskop müayinəsi edirik. Yəni kolonoskopiya zamanı hava vurduğumuz zaman açıla bilir. Amma bəzən olur ki, çox gecikmiş olur, artıq cərrahi əməliyyatı çox vacib şərtdir. Yəni boğulması, tam qan dövranının pozulması. Hətta insan həyatına son da qoya bilər. Bəli, bəli, nekrozlaşmağa belə gətirib çıxara bilir. Yəni çox böyük fəsadlar verə bilir. Yəni ağrı olduğu zaman mütləq, yəni boş veriləsi bir şey deyil. Şişkinlik, ağrı, tam insan üçün növbəti şəklə keçək, zəhmət olmasa. Bəli, bu da artıq volvulusdur, yəni tam burulmasıdır bağırsağın. Bu da, yəni bütün problemlər qəbizlikdən başlayır, bəli, anladığım bəli, qədər. Bəli, bəli, bəli. Yəni qəbizliyin fəsadı da ola bilər. Yəni qəbizliyi biz boş verməyək. Çünki o tam müalicə olunmalıdır. Ortadan götürülməlidir.
Və bir də parazitlər, ən çox helmintlər də, məsələn üçün burada gördüyümüz kimi, bu helmintlər də bağırsağın mənfəzini tıxaclaya bilir, keçməməzlik kimi hallar da yarada bilirlər. Bu arada bir daha nəzərinizi çatdırım ki, qonaqlarımız bugün Grand Hospital'dan təşrif buyurublar və Grand Hospital'da çox böyük bir aksiyalar var. Elə madam ki, biz parazitdən danışdıq. Parazitoloqun da müayinəsi cəmi 30 manat da əzizlərimiz. Burada bir neçə müayinə üsulları var. Əvvəl 85 manat idisə, bugün 39 manata qədər endirilib və gastroenteroloji check-up paketi də əvvəl 199 manat idisə, bugün 76 manata qədər enib. Buna görə də xüsusi təşəkkürlərimiz var. Növbəti şəkilimiz var mı? Yox, növbəti şəkilini eləşir. Onda əlişlik şəkilimizi davam etdirək və bizə bəlli oldu ki, ömür, yəni uşaqlıqdan mən eşitdiyim bu qəbizlik problemi sanki bizim həyat tərzimizə çevrilib və hər zaman da biz bununla yaşamışıq. Amma günümüzdə nə yaxşı ki, tip hər zaman inkişaf edir və yeni-yeni məlumatları əldə edirik sizlərin sayənizdə. Əgər qəbizlik varsa, bu problem aradan götürülməlidir. Çünki həyatınız təhlükə qarşısında ola bilər. Ola bilər ki, bir müddət bundan əziyyət çəkəcəksiniz. Sizin üçün diskomfort hissi yaranır. Amma daxilinizdə bağırsaqlarda hansı problemlər baş qaldırır, onu biz bilə bilmərik. Çünki biraz öncə qeyd etdi ki, çox dəyərli Günay xanım, müəyyən poliplərin yaranmasından Allah eləməsin, bəd xəstəlik şişlərə qədər çevrilə bilər. Amma halbuki əgər müayinə olunarsaq, bu polipləri görərsək, onun əməliyyatı mı olmalıdır, yoxsa müalicəsi mi olmalıdır? Endoskopik olaraq, yox, müalicə demək olar ki, yoxdur. Endoskopik olaraq, yəni bunların götürülməsi. Yəni baxa-baxa onları aradan qaldırmasıdır. Mütləq, bunları artıq son məlumatlara görə nə gördüksə, yəni polip olaraq bunları götürməliyik. Çünki onların çevirmə ehtimalı artıq 90% düşünülür. Bir də mən bunu qeyd etmək istəyirəm ki, əsasən uşaqlarımızda olur. Qarında ağrılar olur, baş ağrılar olur, yaddaş pozunluğu olur, rəngin solması olur, abazması olur. Bu qəbizliklə buna çox önəm verilmir. Yəni, bu kimi şikayətlər baş verir. Bu hallarda mütləq həkimə müraciət etməlidirlər və insanlarımıza üzümü tutub deyirəm ki, defekasiya aktı zamanı qanın görülməsi, qarında qaz köp hissinin olması, diskomfort hissinin, xəstə insan nə yeyirsə deyir, həzimsizlik sanki yaranır. Sonra defekasiyanın çox az, həftədə çox az hallarda, 3 dəfədən aza düşməsi, onun formasının dəyişilməsi, qələm nazikliyində və yaxud da qırıq-qırıq olması, rektal hissədən ağrıların olması, yəni düz bas, anal kanaldan yandırıcı, göynədici ağrıların olması, babasil düyünlərin, çatların olması zamanı mütləq və qanın görülməsi vacib şərtdir, mütləq həkimə müraciət edilsin. Bu kimi, yəni fəsad vermədən qarşısı alınsın. Doğru, razıyam. Bir müalicəsinə də toxunaq. Deməli, biz bayaq qeyd elədiyim kimi su və lifli qidalar bunun vacib şərtləridir. Yəni, ilk öncə bunlar alınmalıdır. Bundan başqa həyat tərzi aktiv olmalıdır. Yəni, oturaq həyat tərzi olmasın. Daha sonra bir çox xəstəliklərimiz varsa, məsələn, endokrinoloji xəstəliklərdə, hipotireoidizmdə, qalxanvari vəzin problemlərində bu qəbizlik formalaşa bilər. Kalsi çoxluğunda, nevroloji xəstəliklərdə bunları anamnez toplayıb, araşdırıb, bunları dəqiqləşdirməkdən yanaşı, bu qəbizliyin də orqan daxili bir patoloji bir şey yoxdursa, bunu tam müalicə etmək olur. Yəni, yanaşı olaraq nevroloji, endokrinoloji problemləri varsa, konsilium şəklində hər iki həkimin birlikdə müalicəsi gözəl effekt verir. Daha sonra hamiləliklərdən sonra bir də bunun üzərinə bəzənlər, çox mənə müraciət edənlər var ki, mən işlədici dərmanlar içdim, neynədim, bağırsağım, belə də öyrəşmişəm və yaxud da müəyyən çaylar içirəm. Müəyyən çaylar içirəm, bağırsağım buna uyğun işləyəcək. Qətiyyən belə bir şeylər etməyin, çünki siz bağırsağın normal hərəkəti var idisə, bu çaylar və yaxud da işlədicilər sayəsində bağırsaq tənbəlləşdi. Düzəltmək istəyirdiksə bu vaxta qədər, bundan sonra düzəltməyimiz 3 dəfə daha da çətinləşdi. Qətiyyən, yəni laksativlər var ki, bağırsağın açıcılıq, bunu da ancaq həkim nəzarətində, çünki bunlar vərdiş yaradır. Doğrudur, onda dozası olmalıdır. Bəli, biz bunu normada, yəni bunlarla bağırsağı sağaltmırıq, qəbizliyi bunlarla müalicə etmirik. Bunun da vacib göstərişləri var, kimə etmək olar. Yəni, kimdənsə eşitdim, filan qonşudan, filan kəsdən, qətiyyən. Çox böyük bir bəladır hədimizdə, çünki hətta eyni diagnozu ola biləcək bir insanda hər birimiz bir fərdik. Məndə başqa cür ola bilər, sizdə başqa cür. Yəni, düşünməyin ki, o getdiyi həkimə mənim getməmə ehtiyac yoxdur, eyni dərmanları mən deyim. İnanın ki, həddindən artıq belə vəziyyətlərlə üzləşən insanlar hədsiz çoxdur. Çox fəsadlar verir. Yaxşı ki, bunu vurğuluyursunuz, çünki hər dəfə biz yeni məlumatı alırıq, baxmadır. Yəni,
bir tekrar bileyin. Bəli. Bir də ki, daha çox mən, qadınlarımız çox utanır həkimlərə müraciət eləməkdə. Məsələn, babasil düyünlərindən, anal çatlardan, qanın gəlməsindən, qəbizlik olduğu hallarda həkimə utanırlar getməkdən. Biraz da bu baxımdan qadın həkimlərimiz... Bu problem də çözüldü. Çünki xanımlar yəni, yetərincə həm proktoloqlar var, gastroenterologlar var bu sahədə çalışan. Onlar çox çəkinirlər bu barədə ki, həkimə müraciət eləmək ki, sanki öz-özünə düzələr və yaxud da ki, hər hansı bir dərmanları qətiyyən, belə bir şeylər qətiyyən etməsinlər. Çünki çox pis fəsadlar gətirib çıxara bilir. Bir tamaşaçımız indi əlaqə saxlayıb ki, mütəmadi olaraq köpün yaranması. Bu nəyin səbəbi ola bilər? Köpün yaranması çox yerdən, çox səbəbdən ola bilər. Əslində, nazik bağırsağımızdan olan bir çox problemlərdən, mədəaltı vəzimizin problemlərindən, mədəmizdə olan diafragmal yırtığımızdan, yoğun bağırsağımızın problemlərindən, yəni yüzlərcə problemimiz var. Tam olaraq xəstənin anamnezini toplayıb bunları araşdırmaq lazımdır ki, buna köpə səbəb nədir? Bir də bu gözəl sualdır ki, bir çox insanlarımıza belə köplə müraciət edirlər. Mədəaltı vəzin fermenti deyilən bir preparatlar var, onu verirlər ki, köpü götürsün. Bu simptomatikdir. Yəni, mən bu dəqiqə üçün götürdüm bunu. Həmən kömək elədir, amma sonra bunun səbəbi nədir? Bəs bunu səbəb yaradan nədir? Onu tapmaq lazımdır. Mən ömür boyu bu dərmanı içə də bilmərəm. Bu da bir müalicə kimi deyil. Simptomatik müalicədən qaçınılmalıyıq. Yeri gəlmişim, bu köpün tutalım ki, diaqnozu necə qoymaq olar? Zond vasitəsilə mi? Yəni, dedim, mədəyə baxmaq lazımdır. Qıda borusu mədə ki, bu diafragmal yırtığımı, mədənin öseyikli qişası, bunlara baxmaq lazımdır. Xüsusi bakteriya, helikobakterin təyini lazımdır. Bu varmı, yoxsa yox. Nazik bağırsaq, yoğun bağırsaq, bunları müayinə olmaz. Amma hər kəs də kolonoskopik müayinəyə girmək kimi, gastroskopik və ya da kolonoskopik belə bir şərt də yoxdur. Sadəcə olaraq xəstədən anamnez toplamaq lazımdır ki, kimə şərtdir ki, baxmaq lazımdır. O zaman onlara baxırıq. Amma istənilən halda, hətta sağlam olduğumuz halda, ildə bircə dəfə də olsa, mən düşünürəm ki, kolonoskopiya olunmalıdır. Kolonoskopiya 40 yaşdan sonra, artıq Amerikan təsnifatına görə, 40 yaşdan sonra hər kəs yoğun bağırsaq müayinəsinə girmədi. Hətta məcburidir bildiyimə görə. Onlar da bunları pulsuz edirlər. Gəlib bir-bir qapları da ölürlər ki, keçirsən bunu. Bəli, çünki yoğun bağırsaq xərçəngləri çox yayılıb. Bu da çox gizli bir şəkildə gedir. Heç bir klinikası yoxdur. Çox az hallarda olur ki, ağrı, qan, belə bir şeylər olur. Çox vaxt gizli gedir. Və birbaşa da qaraciyərə metastaz verir və nəticədə o zaman ayılırlar ki, artıq iş işdən çoxdan keçib. Və geri gəlmişkən bu müayinə üsullarda artıq o qədər rahatlaşıb ki, 5-10 dəqiqə yatırıq. Anesteziya üsulundan, bəli. Gastroskopiya və kolonoskopiya doğrudan da çox rahatlıqla müayinə olunur. Yəni, xəstə heç bir şey hiss etmədən. Çox rahat şəkildə, doğrudur. Çünki ayıq başına istər-istəməz bu zontu udmaq biraz müşkül məsələ olur. Amma yenə də 2 dəqiqəmiz qalıb. Əlavələriniz varmı? Əlavələrim var, bəli. Bunu demək istəyirəm, üzümü tutub insanlara demək istəyirəm ki, kör-körönə kimdənsə eşitdim nə isə, bunu heç bir baxımdan, hansısa bir dərmanı, hansısa bir qidalanmanı etməsinlər. Çünki hər bir şey individualdır, hər kəsə başqa cür təsir göstərə bilər. Mütləq həkim nəzarətindən, həkimin məsləhətindən, ən azından bir məsləhətindən görüşsünlər, ona uyğun işlərini görsünlər. Və daha çox uşaqlarımızda, bunu yadımdan çıxmamış deyim ki, məktəb və baxça dövrlərində uşaqlarımızdan reflekslərdən qaçınırlar. Defekasiya aktı gəldiyi zaman utanırlar, sıxılırlar başqa yerdə olduqları zaman. Buna uyğun uşaqlarımızı məşqələtdirmək, öyrətmək. Çünki artıq buradan da qəbizlik formalaşa bilir. Biz refleksi imtina ediriksə, ən çox səhərlər olur bu reflekslər. Bundan imtina etdiyimiz zaman artıq get-gedə bu refleks ölür və qəbizliyə gətirib çıxardırıq. Çox xahiş edirəm, buna diqqətlə fikir versinlər. Təşəkkürümü bildirmək istəyirəm. Təşəkkürlər Fidan xanıma, həqiqətən çox maraqlı xəbərlər idi və yavaş-yavaş yekunlaşdırırıq və proqramımızın ikinci hissəsində biz məhz qəbizlikdən danışdıq və dəyərli həkimimiz Grand Hospitaldan təşrif buyurdu. Günay Əhədova idi bugünkü proqramımızın ikinci hissəsində bizimlə bərabər və bir daha nəzərinizə çatdırım ki, məhz Grand Hospitalda çox gözəl aksiyalar keçirilir. Məsələ, gastroenteroloji check-up paketinin də artıq çox gözəl bir indirimi var. Əvvəl 199 manat idisə, bugün 76 manatdır. Bir daha detallı olaraq sizin də dilinizdən eşitək ki, nələr aiddir bu paketə? Gastroenteroloqun konsultasiyası, gastroskopiya, qaraciyərin bir çox probaları, ALT, AST, QGT, ALP, mədəaltı vəzin analizi, qan ümumi analizi, nəcisin ümumi analizi və nəcisdə parazitlərin yoxlanılması buraya aiddir. Çox sağ olun, Günay xanım və eyni zamanda parazitoloqun da müayinəsi buna aiddir. Əvvəl bu check-up
85 manat idisə, bugün 39 manata qədər enib. Çox təşəkkürlərimi bildirmək istəyirəm həm sizə, həm digər həkimimizə. Və təbii ki, sizə əziz izləyicilərimiz ki, bizimlə bərabər oldunuz və veriş boyu bizimlə əlaqə saxlayıb suallarınızı da verə bildiniz. Belə, biz sabaha qədər sizinlə sağollaşırıq. Qismət olarsa, sabah yenidən bərabər olacaq. Buyurun.